Çox dəhşətli bir hadisədən xəbər verirəm. Ürəyi zəif olanlar baxmasın, baxsa da yanına valeriyan qoysun. Belə ki, Tovuz rayonunda hələ üstü açılan bilinən 4 nəfər 10-15 yaş arası uşaqlara təcavüz edirdi. Yəni cinsi istismar edirdi. Bu 15'e yaxın uşağın hal-hazırda 10'u açılıbdır, təsdiq olunub, 5'i də təsdiq olmaq üzrədir. Bu say arta da bilər. Bu cinayət hadisəsi 4-5 ildir davam edirmiş, amma 4-5 gün bundan qabaq, yəni bu gün ayın 18'idir. Bu 18 may 2026, hardasa 12-13 mayda bir uşağa da təcavüz eləmək istəyəndə uşaq anası arvadını söyüb qaçırdı. Bu adam da, bu dəstə başçısı da uşağı döyübdü. Uşaq zəng eləyib, polisə ərizə yazıblar, 102'yə zəng eləyiblər. Uşaq deyib ki, mənim dostlarım, mənim sinif yoldaşlarım kimi mənə də təcavüz eləmək istəyirdi deyə mən söyüb qaçdım və məni döydü. Və beləcə bu hadisənin üstü açılır. Məlum olur ki, 5 ilə yaxında bu proses gedir. Dəstə başçısı Hüseynov Elnur. Bu dəstə başçısı Elnurdur, dəyərli vətənlərim, Elnurdur. Kriminal ad alasıymış, oğru adı alasıymış, belə deyirlər kənddə, Kəsəkdə rayonda. Hüseynov Elnur Arifoğlu. Bunun köməkçisi Yusif Mail və 4-cü adı bilinməyən adam, hələ mənə adı belli olmayan adam da dəstək olurmuş. Ola bilsin zorlanan təbəqənin, yəni zorlayan təbəqənin sayı çox da ola bilər. Nəyə görə deyirəm? Çünki Ursetdən gələn pullu oğlanlar olur. Bunların dostları. Onlar da bu pedofiliyə meyillidir deyə, onlar da ola bilər. Belə deyək. Yəni zorlanan və zorlayan təbəqənin sayı çoxala bilər. Hələ ki 15 uşaq deyilir, onu təsdiq olunubdur. O çoxala bilər, bu 4 nəfər də çoxala bilər. Bütün hallarda Gəncəli kriminal avtoritetin, Rufo'nun adamları gedib o 07 almışlar, onu yandırıb və uşağı da, o 07'ni sürən 17-18 yaşında uşağı da şillə təpinatda salıblar. Və dəyərli vətənlərim, 17 yaşında uşağa 07 alıblar, indi olasın 18 yaşı var o uşağın. 17 yaş olanda o uşağa maşın alıblar ki, bizim o uşaqları hansı ki o 3 qapının yanına, kəndin başına, çayın qırağına gətirəcəksən. O 07'ni ona görə hədiyyə eləyiblər, uşağa da xəşlik verilmişlər. Yəni bunların oğlan daşıyanıymış. Deməli, təcavüz hadisəsi olur. 4-cü küçədə poçtun yanında əxlaqsızlıq çayxanası var idi. Kəndin uşaqları o çayxananı bir dəfə yandırmışdı. Yanından keçmək olmur, söyüşün biri 1 qəpik, narkotik orada, qumar orada, pivənoy orada və tüstüyə salırlar uşağı. Bir qullam al narkotikdən. Sonra müəyyən dərəcədə bu davay o çoxdandan öyrətdiyi uşaq bunu daldan kərkinir, nə bilim neymir. Belə şeylər, yəni uşağın negativ, pis şeylərini də videoya çəkdirirlər. Sənin atana göndərəcəyik. Bax, sən narkotikini çəkdin, sən plakasının qucağında mı oturdun? Razı olmayan uşaqları da zorla lütdürmüşlər. Ya elə orada, ya da 07'yə qoyub kəndin başında, çayın qırağında stola bağlayıb, lütdüyüb təcavüz eləyirmişlər. Tovuzun Jeffrey Epstein'i. Siz gedib orada adada Epstein axtarırsınız. Ay millət, 1 ildir, bax Trump seçildi, Epstein ortaya çıxdı. Ən böyük ora uşaq daşıyan İlham Əliyev, Mehriban Əliyeva və onların damadı Emin Ağalarov, Araz Ağalarov olubdu. Bunu Britaniya mətbuatı yayınladı, mən də ortaya qoydum. Epstein adası ortaya çıxandan sonra Azərbaycanda bir dənə uşaq itibmi? Xeyr. Hər həftə ən azı 1-2 uşağın itməyindən danışırdım. Bütün uşaqlarda polis oğurluyordu. Hər yerdə.